Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. İndi Ermənistan hakimiyyəti sadəcə teatr tamaşası göstərir. Şübhəsiz ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü rəsmi səviyyədə tanıyacaq. Bizim başqa yolumuz da yoxdur. Axaraz xəbər verir ki, bu sözləri düymənin basılması verilişinin efirində separatçı rejimin deputatı Metaxa Akopyan bəyan edib. Azərbaycan hakimiyyəti bəyan edir ki, sülh sazişinin imzalaması vacibdir. Paşinyan bütün bunları imzalayacaq və Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq. Bu artıq bəllidir, deyə o bildirib. Əgər ehtiyac yaranarsa, İsrail düşmənə qarşı kütləvi hücuma keçəcək. Axaraz xəbər verir ki, bunu İsrail baş naziri Neftali Bennett deyib. Əgər hərbi hədəflər quru hücum əməliyyatı tələb etməsə, şübhəsiz bunu reallaşdıracaq, o kütləvi olacaq, deyə o bildirib. Azərbaycan Ermənistanla iki tərəfli danışıqları təklif edib. Təklifi iyunun 30-unda Xarici İşlər Naziri Ceyhun Bayramov Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin Xarici İşlər Nazirliyi Şurasının 43-cü iclasında səsləndirib. O bildirib ki, Azərbaycan Respublikası sərhəd delimitasiyası və demarkasiyası ilə bağlı iki tərəfli müzakirələrə başlamağı təklif edir. Azərbaycan Ermənistanın müsbət reaksiyasını gözləyir. Xatırladaq ki, Prezident İlham Əliyev də Avropalı deputatları görüşdə Ermənistanla sülh müqaviləsinin imzalanmasının zəruriliyini vurğulayıb. Dövlət başçısı bildirib ki, sülh müqaviləsi yoxdursa, ümumiyyətlə regionda sülh yoxdur. Məlumdur ki, müharibəyə qədər və ondan sonra iki ölkə arasında istənilən danışıqlar üçüncü tərəfin vasitəsilə həyata keçirilib. Bəs hazırda Azərbaycanla Ermənistanın iki tərəfli danışıqları mümkündürmü? Təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail Azpolitiko infoya bildirib ki, Azərbaycan müharibədə qalib gəldiyi halda sülh danışıqlarına başlamaq haqqında mövqeyini bildirməsinin müsbət və mənfi tərəfləri var. Onun sözlərinə görə bu cür mövqe ölkənin beynəlxalq imicinə yaxşı təsir edir. Bir tərəfdə müsbət dəyərləndirilə bilər ki, Azərbaycan sülh tərəfdarıdır, normal qonşuluq prinsiplərini irəli sürür. Digər tərəfdən düşməndə o fikir yaradır ki, Azərbaycan nədənsə çəkinir və tələsik sülh istəyir. Ona görə də iddiasında qalmağa üstünlük verir. Təəssüf ki, ikinci variant özünü qarşı tərəfin reaksiyasında təsdiqlədi. Azərbaycan tərəfinin təklifinə münasibət bildirən Ermənistan parlamentinin xarici əlaqələr üzrə parlament komissiyasının sədri, mənim adımın fraksiyasının üzvü Ruben Rubinyan heç bir müsbət reaksiya verməyib. O bildirib ki, Azərbaycanın təsdiqi ilə Ermənistan heç bir sülh müqaviləsi imzalamayacaq və belə ssenarini istisna edib. Rubinyan qeyd edib ki, o vaxt məmnuniyyətlə Azərbaycan sənədini imza atar, lakin Bakı Dağlıq Qarabağın statusunu tanısın və əlavə edib ki, bu statusda əsas Qarabağ xalqının iradəsi qəbul olunmalıdır. Ekspertin fikrincə, qarşı tərəf məğlub olsa da Azərbaycanın bir daha müharibə yolu ilə münaqişəni həll etmək imkanı olmadığını vurğulayır və buna səbəb olan faktorların önündə Rusiya sülh məramlarının Qarabağda olmasını göstərirlər. Onlar daha çox Minsk qrup alim sədrlərinin status məsələsini açıq saxladıqları güvəndiklərini açıq deyirlər. Rubinyan hökumətin hətta Zəngəzur dəhlizinə mənfi münasibət bəslədiyini və Ermənistanın ərazisində heç bir dəhlizin olmayacağını da qeyd edib. Konkret olaraq Rusiyanın reaksiyası yalnız onun marağına uyğun olar. Zəngəzur dəhlizi ilə bağlı ola bilər. İlham İsmail vurğulayıb. Təhlükəsizlik eksperti hesab edir ki, sülh müqaviləsinin imzalanması, yəni Qarabağ münaqişəsinin faktiki həlli Rusiyanın maraqlarına uyğun deyil. Ona görə də yaxın illərlə belə bir müqavilənin imzalanacağı gözlənilmir. Biz Ermənistana sülh təklifindən çox Azərbaycan ərazisini işğal edib vurduqları 100 milyardla hesablanan zərərə görə təzyiq etməli, beynəlxalq məhkəməyə verməli, kontribusiya tələb etməliyik. Gəncə və Bərdəyə atılan raketlərə görə düşməni hərbi cinayət törətdiyi üçün məhkəməyə verməliyi, düşmən havadarlarının hesabına iddiasında qalır. Azərbaycan yumşaq diplomatiyadan imtina etməli, sərt və kəskin şəkildə düşmənə təzyiq göstərməliyik. Milli Məclisin deputatı Aydın Mirsəzadə isə Turana bildirib ki, Azərbaycanla Ermənistan arasında hər hansı birbaşa təmas olmayıb və yoxdur. Ötən il Vətən müharibəsindən sonra Rusiyanın iştirakı ilə iki dəfə üçtərəfli saziş bağlanıb və bütün məsələlər üçtərəfli komissiyada həll olunur. Lakin deputatın fikrincə, artıq Ermənistanla Azərbaycan arasında birbaşa təmasın qurulma zamanı gəlib çatıb. Azərbaycan ərazi bütövlüyünü təmin edib, Azərbaycan Ermənistanla sərhəd demarkasiyası məsələsini gündəmə gətirib, heç bir şərt qoymadan Ermənistanı bu məsələni həll etməyə çağırır. Belə baxanda hətta üçtərəfli komissiyada istər-istəməz tərəflər bir-biri ilə bu məsələni müzakirə etməlidirlər. Mirzəzadə hesab edir ki, bu baxımdan Xarici İşlər Naziri Ceyhun Bayramovun təklifi günün tələblərinə cavab verir. Tərəflər bugün demarkasiya məsələsini, Zəngəzur dəhlizinin açılması məsələsini həll edə bilər. Sonra isə nə zamansa Azərbaycanla Ermənistan arasında normal
iki tərəfli qonşuluq münasibətləri qurulmalıdır. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri İlxan Şahinoğlu Ceyhun Bayramovun təklifini müsbət qiymətləndirdiyini bildirib. Ekspertin sözlərinə görə Azərbaycanın müharibədə qələbə çalıb torpaqlarını işğaldan azad etdiyinə görə ona görə də Ermənistanla ciddi problemimiz qalmayıb və biz iki tərəfli danışıqlara gedə bilərik. Politoloqun fikrincə Ermənistan prosesi üçüncü tərəfi qatmaq istəyir. İstər Rusiya, istər ABŞ ya da Fransa olsun. Ermənistan onları prosesi qatmaq istəyir. Lakin sərhəd məsələsi iki ölkə arasında həll olunması məsələdir. Biz istəmirik üçüncü dövlət bu məsələyə qarışsın. Nə qədər çox Rusiya kimi dövlətlər məsələyə qarışmasa, bu həm bizim, həm də Ermənistan üçün daha faydalıdır. İlxan Şahinoğlu deyir ki, belə nümunə artıq bir dəfə olub. İlk dəfə Rusiya vasitəçiliyi olmadan Gürcüstan, ABŞ və Avropa Birliyi vasitəçiliyi ilə biz saxlanan Ermənistan hərbi qulluqçularının mina xəritələrini dəyişə bildik. Bu prosesi davam etdirmək lazımdır. Düzdür, Ermənistan Rusiyadan asılıdır, amma Nikol Paşinyan özü də bəzən Rusiyanı kənarda qoyan ssenarilərdə iştirak edə bilər. Politoloqun fikrincə Rusiyada müəyyən qüvvələr Azərbaycanla Ermənistan arasında iki tərəfli danışıqlar prosesinə mane olmağa çalışa bilər. Lakin Gürcüstan vasitəsilə həmin hərbçilərin xəritələri dəyişməsi və Rusiyanın buna mane olmaması göstərdi ki, gələcəkdə bu istiqamətdə addımlar atıla bilər. Ona görə də Ceyhun Bayramovun bu təklifi yəqin prezidentlə də razılaşdırılıb və müsbətdir. Görək Ermənistan buna necə münasibət bildirəcək? Vətən müharibəsindəki qalibiyyətdən sonra Azərbaycan hakimiyyəti dəfələrlə Ermənistana sülh müqaviləsi imzalamağı təklif etsə də, qarşı tərəfdən hələ ki müsbət reaksiya yoxdur. Rəsmi Yerevan müxtəlif bəhanələrlə bu prosesdən yayınır. Maraqlıdır, müharibənin başa çatmasından 8 aya yaxın bir vaxt keçdiyi halda Ermənistan Azərbaycanla niyə müqavilə imzalamır? Mövzu barədə fikirlərini Yeni Sabahla bölüşən tanınmış politoloq Fikrət Sadıqov bunun bir neçə səbəblə bağlı ola biləcəyini diqqətə çatdırıb. Artıq parlament seçkiləri keçirilib, hazırda Ermənistanda yeni hökumət formalaşdırılmalı və Paşinyan indi daha çox özünə güvənən bir şəxs kimi davranmalıdır. Bu səbəblərdən biridir. İkinci səbəb, mən xarici amilləri nəzərə almaq istəyirəm. Çünki görünür, burada Rusiya, Fransa, o cümlədən digər bəzi Avropa ölkələri, beynəlxalq təşkilatlar Ermənistanı şəxsən Paşinyanın başına sığallayır, yəni onu dəstəkləyirlər. Bununla bağlı bir sıra qətnamələr də qəbul olunub ki, güya Azərbaycan hərbi əsirləri Ermənistana qaytarmır. Ona görə də biraz ermənilərə inam verirlər. Sən elə Azərbaycana müqavimət göstərə bilərsən, biz səni güclü bir siyasi qüvvə hesab edirik kimi yalanlar deyirlər. Bunlar hamısı ritorikadır, şüardır, nəzəriyyədir. Təcrübədə isə regionda biz və Ermənistan var. Həm söhbətimiz qeyd edib ki, əgər Ermənistan rəhbərliyi bu regionda stabilliyin, təhlükəsizliyin tərəfdarıdırsa, sivil şəkildə normal addımlar atmalıdır. Yəni, müqavilə imza atsın, dəhlizə açsın, delimitasiya məsələlərinə ciddi şəkildə yanaşsın və bu boş ifadələri səsləndirməsin. Əks halda davranışları Ermənistanın öz maraqlarına zərbə vuracaq. Çünki Ermənistan dalana dirənən bir ölkədir və inkişafı olmayacaq. Bu reallığı onlar dərk etməlidir. Fikrət Sadıqov vurğulayıb ki, azad edilmiş torpaqların Azərbaycanın tərkib hissəsi olmasını heç kəs, hətta Ermənistan da şübhə altına almır. Amma Ermənistanın ərazi bütövlüyümüzü rəsmi şəkildə tanıyıb tanımayacağını bilmirəm. Düzə hələ ki, buna o qədər də inamım yoxdur. Onlar Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanısalar, bunun qarşılığında bir neçə tələb irəli sürəcəklər ki, biz də o tələbləri heç vaxt yerinə yetirməyəcəyik. Çünki onlar məkirli ideyalarından əl çəkmirlər. Əslində biz onların bizim ərazi bütövlüyümüzü tanıması heç maraqlandırmır. Ona görə də bu yolda onlardan heç nə xahiş etməməliyik. Onsuz da bizim ərazi bütövlüyümüz bərpa olunub. Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Bütün dünya bunu tanıyır. Ermənistanı tanıyıb tanımaması heç bir əhəmiyyət daşımır. Onların lazım olan beynəlxalq hüquq normalarına uyğun addım atmaları kifayətdir. Buraya da əvvəl dediyim kimi müqavilə, delimitasiya kimi məsələlər daxildir.